Azad Azərbaycan televiziyasında yayımlanan 7 canlı verilişinin yayımı yarımçıq dayandırılıb. Telegraf.com xəbər verir ki, 7 canlı verilişində müğənnilər Şəbnəm Tovuzlu, Ceyhun Sazmin və Tərlan Novxan olub. Veriliş Tərlan Novxanın ifasından sonra yarımçıq kəsilib. Müğənni Şəbnəm Tovuzlu sosial şəbəkədə yaşanan problemlə bağlı veriliş texniki səbəbdən kəsildi deyə açıqlama verib. Qeyd edək ki, 7 canlı verilişinin aparıcısı Vüsalə Əlzadədir.